Salam, hər vaxtınız xeyirli olsun. Masazırda mərkəzi yola yaxın 3 mərtəbəli 4 otaqlı həyət evi satışdadır. Evin hər bir mərtəbəsi monolit beton tökülüb, evin 2 mətbəxi və 3 san qovşağı var. Evin həyəti 1 maşınlıqdır, rahatlıqla 1 maşın həyətə yerləşir. burda həyəttə kombi üçün yer qoyulubdur. Hazır vəziyyətdədir. Sadəcə kombini quraşdırmaq qalır. Bu ki, ikinci birinci mərtəbə aşağıda böyük bir mətbəxdir, geniş Geniş mətbəxdir. Yeri beton döşənib. Onu da imkan əvəzə fundamentdə karkas betondur. Yere deyəndə də deyirəm beton döşənib, izolyasiya qurulub, istilik sistemi çəkilib və planet döşənib, mətbəx qurulub. Buranı əgər belə alıb e, burada otaq kimi də istifadə etmək olar mətbəxdən əlavə bu kvartramp da vermək olar idi. Kirayə vermək mümkündür. Evin betondan əlavə də beton kolon da gedib də evdə görsənir burada. Bundan əlavə aşağıda bu birinci sanq qovşaq. Mətbəxdən əravədə bir sanq qovşaq. Etlaq kafeylidir. Evdə bütün kommunikasiya sistemləri çəkilib. Qaz, su, işıq daimidir və hər ehtiyata, əsasən burda e, su çəni də yerləşdirilib ki, bir bəza vəziyyət olarsa ehtiyat su olsun. İndi evin içərinə daxil olaraq evin içərinə daxil oluruq. Solda bizə geniş bir otaq qonaq otağı yerləşir. Ev mərkəzi yola yaxındır. Taxta pilləkənin ikinci mərtəbəyə çıxmaq üçün amma pilləkənin altında gardor yerləşir. Müəyyən vəşilər, əşyalar ora yerləşdirmək mümkündür. Əlavə ikinci mətbəximiz evin içində. Bu ikinci mətbəximizdir. Bu da isə ikinci son quşaq. Qafə metro tam tamamı 3-cü mərtəbədə qatlıqda sol tərəfdə bir yataq otağı Otaqların hər günə gün işığı düşür. İşıqlı otaqlardır. İkinci yataq otağı geniş bir yataq otağıdır. Və bu yataq otağından eyvana çıxmaq üçün ondan evana çıxırıq. Mərkəzi yol götürsənir buradan. Burası 3-cü mərtəbədə 3-cü Sanqov şalısı. Bütün sənədləri qaydasındadır. Sıxarış mülkiyyətdir. Yöndürəm mərtəbələr arası manalit betonludur. Evin başlanğıc qiyməti 66.000 manat. Real alıcılara endirim olacaqdır. Hər kim alarsa Allah xeyir versin.